Sefaye gülşenim kardeş, hasare imenim kardeş, mürekkep göz yaşı çipriç, kalem ol muktada yazdı. Bu eşya bu mübasata atam da fəxr edər qardaş. Nə mən məndən qabaq təhsini və əhl kəsa yazdı. Abbas əlin getdi belim sündü, ələm yatdı Hüseyn öldü. Cah ay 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 Abbas əlin getdi belim sündü, ələm yatdı Hüseyn öldü. Susuz məşgün susurlar dərdinə yaxşı dəva yazdı. Kəlmə-i duamızın imam baxdı dora bərə, baxdı gördü Allah tamam düşmən alıb dorəzi. Dedi Abbas əlin olsaydı düşmənlər Hüseynə əl çalanmazdı. Ay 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 ay, dedi Abbas yəqin gələndə susuzlar halini görmüşdün, mənim rüqəyyə balama suqal vermişdin. Abbas cənazın üstünə təh gəlmişəm qana boyanam, utanma gözlərin az gəlməyib rüqəyyə balam.